Məktəb səviyyəsində elmə maraq yoxdur və bu növbəti mərhələdə çox çətindir. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev Azərbaycanda elmin populyarlaşdırılması modeli mövzusunda keçirilən tədbirdə deyib. Bildirilib ki, beynəlxalq qiymətləndirmədə Azərbaycanda riyaziyyat göstəriciləri digər elm sahələrinə nisbətən daha yüksəkdir. Belə ki, problemlər arasında əsasən gənclərin, uşaqların necə elmə daha çox cəlb edilməsi, istedadlı insanların elm sahəsində qalıb tədqiqatları aparması və elmi institutların, yəni ali təhsil müəssisələrində o cümlədə elmi fəaliyyətin təşviq edilməsi, Azərbaycan dilində elmi ədəbiyyatın yaradılması, ümumiyyətlə elmi publisistik nəşrlərin hazırlanması və bu istiqamətdə bir çox fikirlər səsləndirildi.